Salam, kanalıma abone ol ve videolardan faydalan. Ruslan və Lyudmila operası. Glinka Rus musiqi tarixində klassik operanın banisi kimi imza atmış sənətkardır. Real tarixi hadisələrə əsaslanan İvan Susanin operasından sonra bəstəkar yaradıcılığının zirvəsini təşkil edən daha bir opera yazmaq qərarına gəlir. Öncəki operadan fərqli olaraq bu opera epik nağıl sujetinə əsaslanır. 1837-ci ildə bəstəkar librettosunun hazır olmasına baxmayaraq, Pushkinin poemasının sujeti əsasında yeni Ruslan və Lyudmila operası üzərində işləməyə başlayır. Lakin bir sıra çətinliklər, həyatında baş verən dəyişikliklər üzündən bir müddət opera üzərində işi dayandırmalı olur. Nəhayət 1842-ci ilin yazında operanı bitirməyə nail olur. Elə həmin il noyabrın 27-sində opera tamaşaya qoyulur. Bu, musiqi sənəti tarixində əlamətdar hadisə olsa da, eləcə də dövrün ziyalıları tərəfindən alqışlansa da, lakin imperator ailəsinin tamaşanın yarısından çıxıb getməsi Glinkanı kədərləndirir. Bu o demək idi ki, əsər rəsmən bəyənilməmişdi. 1846-cı ildə səhnələrdə oynanılsa da, tədricən repertuardan çıxarılır və 1858-ci ilə qədər oynanılmır. Lakin günümüzdə opera teatrı səhnələrində ən populyar əsərlərdən biri kimi Ruslan və Lyudmila görkəmli aktyor və aktrisaların ifasında uğurla tamaşaya qoyulur. Ruslan rolunda Rusiya Federasiyasının əməkdar artisti Vladimir Ogney, Lyudmila rolunda Rusiya Federasiyasının xalq artisti Anna Netrebko, Rusiya Federasiyasının xalq artisti operanın dirijoru Valeri Gergiyev kimi sənətkarları göstərmək olar. Opera 5 pərdədən ibarətdir. Birinci pərdə Kiyev Knyazı Svetozarın sarayı. Knyazın qızı Lyudmila ilə pəhləvan Ruslanın toyudur. Lyudmilanın uğursuz nişanlıları Xəzərxanı Ratmir və lovğa pəhləvan Farlav da buradadır. Qəfildən ildırım çaxır. Toy yarımçıq qalır. Hamı çaşqınlıqla yerlərində donub qalmışdır. Naməlum bədxah qüvvə Lyudmilanı oğurlayıb aparmışdır. Knyaz Svetozar elan edir ki, kim Lyudmilanı tapıb gətirsə, qızını ona verəcək. Ruslan, Ratmir, Farlav Lyudmilanı axtarmağa yola düşürlər. İkinci pərdə, birinci şəkil. Xeyirxah Seyirbaz, Finnin mağarası. Ruslan gəlib buraya çıxıb. Xeyirxah Fin Ruslana bildirir ki, Lyudmilanı bədxah cadugar Çernomor oğurlamışdır. Fin Ruslana kömək edəcəyinə söz verir. Həmçinin o bildirir ki, Çernomor Ruslanın əlində öləcək. Fin bədbəxt Naynaya olan uğursuz məhəbbət macerası haqqında danışır. Nayda da bədbəxt cadugardır. İkinci şəkil. Qorxaq Farlav da Lyudmilanı tapmaq üçün səfərə çıxır. Qəflətən Nayna onun qarşısında peyda olur və o söz verir ki, Lyudmilanı tapmaqda ona kömək edəcək. Üçüncü şəkil. Ruslan keçmiş döyüş meydanına gəlir. Burada o, insan həyatının mənasızlığı haqqında düşüncələrə dalır. Birdən çöldə nəhəng bir baş görür. Həmin başla döyüşməli olur. Nəticədə başın altında gizlədilmiş qılıncı ələ keçirir. Ruslan öyrənir ki, bu qılınc Çernomorun pəhləvan qardaşına məxsus idi. Çernomor öz qardaşını məhv etmişdi. Ruslan məhz bu qılıncla Çernomoru öldürə bilər. Üçüncü pərdə. Narinanın sehirli qəsri. Ratmirin sevgilisi Qarislava xan üçün darıxır. Narinanın əsunladığı Ratmir buraya gəlib çıxır. Lakin o Qarislavanı tanımır. Ruslan da Naynanın qəsrinə gəlir. Sihirli cadugar onu da tilsiminə salır. Buraya gəlib çıxan xeyirxah Fin pəhləvanları xilas edir. Ruslan və Ratmir Qarislavanı da götürüb yenidən Lyudmilanı axtarmağa gedirlər. Dördüncü pərdə. Əsir düşmüş Lyudmila Çernomorun sihirli bağında əziyyətdədir.
O, vətəni Kiyev üçün, Ruslan üçün darıxır və zalım cadugara təslim olmaq istəmir. Xidmətçi və qullar onun qarşısında rəqs edirlər. Çernomor gəlir, şeypur səsi eşidilir. Ruslan Çernomoru çağırır. Alçaq cadugar Lyudmilanı tilsimləyib yatızdırır və özü döyüşə hücumur. Döyüş zamanı Ruslan onun saqqalını qılıncla kəsib götürür. Sən demə, sehirbazın bütün gücü bu saqqalında imiş. Ruslan Lyudmilanı sehirli bağçadan çıxarıb aparır, lakin onu oyada bilmir. Yuxulu halda onu götürüb geriyə qayıdır. Ratmir və Qarislava da onu müşayiət edirlər. 5-ci pərdə 1-ci şəkil gecədir. Ruslan düşərgə qurub, Ratmir Qarislavaya olan məhəbbətini mahnı ilə tərənnüm edir. Qəfildən Çernomorun qulları peyda olur və çadıra daxil olurlar. Onlar Lyudmilanın və Ruslanın yoxa çıxdığını bildirirlər. Yenə xeyirxafin özünü yetirir. O, sehirli üzüyü Ratmirə verir və bildirir ki, Lyudmilanı bu üzüklə yuxudan oyatmaq olar. 2-ci şəkil Knyaz Svetozarın sarayı. Farlav yatmış Lyudmilanın Mayinanın köməyi ilə Ruslanın çadırından oğurlayıb buraya gətirmişdi. Saraydakı heç kəs Lyudmilanı oyada bilmir. Ruslan gəlib çıxır, Ratmir sehirli üzüyü ona verir və Ruslan üzüyü Lyudmilanın barmağına taxır. Lyudmila yuxudan ayılır, xalq yenidən şənlik edir. Onlar Ruslan və Lyudmilanı alqışlayırlar.